görürəm ki, onların arasında Turqaydan vaxta bura gələn insanlar var, onlara da ayrıca təşəkkür edirik. Hörmətli dəyərli burada sənətkarlarımız var, onları da salamlayırıq və digər hörmətli ziyalılarımız salamlayırıq. Bu gün bura toplaşmamızın məqsədi bir müddət əvvəl, bir neçə həftə öncə bizim İslahçı Kəndə İctimai Birliyinin eyni zamanda sənət akademiyası ilə birgə Türkiyənin İstanbul şəhərində keçirdiyi Xocalı Əməliyyat Həftəsi haqqında ictimaiyyətə bir növ məlumat verməyə hesabat kimi belə bir tədbirimizdir. Bilirsiniz ki, biz məlumat üçün deyirik ki, İslahçı Kəndə İctimai Birliyi artıq 6 ildir ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Xanım Əliyevanın Xocalı Əməliyyat Beynəlxalq kampaniyasına qoşularaq Türkiyənin İstanbul şəhərində Xocalı Əməliyyat Həftəsi keçirməkdədir. Bu həftəlik 6 il müddətində indiyə qədər Türkiyənin 10 universitetini, 5 bələdiyyə mərkəzini, eyni zamanda ayrı-ayrı sərgi salonlarını əhatə edir. Bu tədbirlərdə ümumilikdə bizim apardığımız spesifik göstəricilər onu deməyə əsas verir ki, ümumilikdə 10 mindən artıq Türk və xarici gənc iştirak edir. Eyni zamanda bu tədbirlər Türkiyə mediası tərəfindən geniş formada işıqlandırılır və son 2 ildə isə biz belə bir qərar gəldik ki, bu tədbirlərdə təbliğat vasitəsi kimi daha fərqli variantlara, üsullara danışıq var edək. Aybəniz xanım ilk illərdən Azərbaycanın məhdələr istəyirən saçmaq ilk ildən başlayaraq bu tədbirlərin iştirakçısıdır. Ancaq son 2 ildə bir qərar gəldik ki, bu tədbirləri daha fərqli formatda həyata keçirək və o Xocalıda baş verən dəhşətləri, Xocalıda yaşanan soyqırım haqqını, təkcə tarixi faktların, siyasi çıxışların dili ilə deyil, həm də musiqinin sənədin dili ilə çatdırmağa çalışaq və belə bir proqram hazırlandı və bu il Sənət Akademiyası həqiqətən də mən söhbətlərinin digər hissəsində deyəcəm, həqiqətən də İstanbuldakı tədbirlərdə böyük bir möhtəşəm bir təşkil etdilər. Mən məlumat üçün deyim ki, tədbirlər Türkiyənin yeni yüzyıl İstanbul Aydın və İstanbul Altınbaş Üniversitelərinə aid idi. Bu tədbirlərdə Türkiyənin Müdafiə Nazirliyinin müavini, Türkiyəli millət vəkilləri, Makedoniyanın iqtidarda olan partiyasının sədri və millət vəkili, eyni zamanda Şimali Kipir Türkiyə Respublikası Parlamentinin seçkiləri, eyni zamanda Türkiyədən sosial, ictimai, siyasi və elm xadimləri qatıldı. Türkiyənin nüfuzlu televiziyaları, televiziyalarda iştirak etdi. O cümlədən bizim Milli Məclisə müraciətimiz əsasında Azərbaycan Milli Məclisinin deputatları da iki millət vəkilində bu tədbirlərdə iştirak üçün Türkiyəyə gəldi. Və hesab edirəm ki, bu tədbirləri yəni siz görüntülərdə görəcəksiniz. Hesab edirəm ki, bu tədbirlər tam bizim hədəfimizə çatdırmasa da biz ən azından ona yaxınlaşıq. Xüsusən də mən burada Sənət Akademiyasını qeyd etmək istəyirəm. Sənət Akademiyasının gənc üzvlərini burada görürəm. Bilirsinizmi, orada ola bilər ki, gənclər, sənətçilər müxtəlif tədbirlərdə çıxışda eləsinlər, gözəl musiqi nümunələri göstərsinlər. Amma burada bu gənc səhnəyə hər yeni çıxan bizim gənc dostlarımızın üzərində böyük bir məsuliyyət düşürdü. Çünki onlar orada başqa ölkənin auditoriyası qarşısında Xocalıda yaşanan dəhşətli soyqırımı, o vəhşiliyi, bir insanlıq cinayətini musiqinin dili ilə elə bir şəkildə çatdırmalıdırlar ki, bu onlarda bir reaksiya doğursun, təsir doğursun. Yəqin sizin də birazdan videolarda görəcəksiniz. Mən tam əminliklə və məsuliyyətlə deyə bilərəm ki, bu gənc bizim istedadlı dostlarımız həqiqətən doğrudan bu işin öhdəsindən çox böyük məsuliyyət gəldilər və orada bütün universitetin universitet rəhbərləri, ictimai siyasi xadimlər, hətta bizim çıxışlarımızdan bəlkə də təsirlənməyən orada auditoriya, bu bizim gənclərimizin, balaca dostlarımızın çıxışlarını çox təsirləndi və hesab edirəm ki, bundan sonra da biz bu təbliğatımızda bu vasitələrdən istifadə etməliyik. Burada bizim indi göstərəcəyimiz bir video var. Təəssüf ki, biz tədbirləri peşəkar video alsaq da texniki yaranan problemlər üzündən o bura gəlib çıxanmadı. Yenidən biz gözləyirik gələcək Türkiyədən. Ancaq telefonlarda olan bəlkə də öncədən üzr istəyir ki, biraz qeyri peşəkar görüntülərlə də biz tədbir keçməsi deyək, biz belə bir video hazırlayıb Aybəniz xanım çox sağ olsun. Ona baxaq, ondan sonra hesab edirəm ki, söhbətdə davam edək. Zəhmət olmasa deyək.
Sayın Bakanımız, Sayın Rektorumuz, Sayın Məclis Başkanımız və dəyərli vətəndaşlarımız, mən sizə hər birinizi burada görməkdən çox böyük qürur və sevinc hissi yaşayır. Aynı zamanda vatandan vatana olan sağlıqlarınızı iletiyorum. Çox təşəkkür ediyorum, çünkü bu toplantıda uzaq Ankara'dan, Makedonya'dan, Kuzey Kıbrıs'tan bizim davetimizi kabul edip oraya geldiniz. Artık 6. yıldır ki biz bu toplantılar yapıyoruz. O zaman anma toplantıları yalnız o olayları anlatamaz değil. Gelecekte tarihimizde bu olaylar yaşamasın diye, bu olaylardan bir soru sıralım diye biz gençlik alırken de Türkçe gençlik olarak kullanıyoruz. Bugün o gün Kocalı'da o kadarını yapan zihniyet bir gün Akdeniz'den harekatında Türkçesi ve Müşerif eden, onun sınırlarını tehdit edenler. Ona göre de ben düşünüyorum ki biz Azerbaycan ve Türkçe gençliği olarak bu çok açıkça ben oluyorum ki Kocalı'da aşağılar önceden kalmamış bir söz konuluydu. Önceden artık Koca kaynağı Kocalı'ya bütün ilman kesilmişti. Koca kaynağı Kocalı'ya kadar içtiğinden son bir yıl ve öğrencisine sağlık gönderdilerinden. Başlaşmış yani çok isteselerden bu düşüncelerden değil Ermenistan'da dönemaklarına nail olmadı. Bugün Kocaoğlu'dan 26 yıl geçip bu kahramanlarımız var. Ve arkadaşlarım soruyor, o zaman neden Azerbaycan savaş başlıyor, topraklarını kırmaktı? Yani sadece Azerbaycan daha çok kan dökülmesi. Uluslararası konuda seyir sınırlıyoruz. Ona göre de orada savaşan askerlerimize sarılmamakla şehir olanlarımızı, rahmetli anı ve tüm gazilerimize de Allah'tan şifalar diliyorum. Çok teşekkür ederim. Oh,
sistemi yenə həyəcanlandırdım. Mən hər hansı təşəkkür edirəm. Çox sağ ol. Ayrı-ayrılıqda baş əyərək qarşınızda. Bu işdə əlbəttə ki, təkrardan səs çıxmaz. Bu işdə biz hamımız bir olmalıyız ki, məqsədimizə doğru gedək. Və bizim bu gözəl qalalarım orada belə gözəl özünün istedadınla yanaşı dövlətinin, dövlətinin dərdini anlatmasına şərait yaradan, onları o səhnəyə çıxmağa imkan yaradan başqa təhdif və dəyərli olduğunu istəyirəm, ürəkdən alqışlayıram. Altı ildir bu işləri görür və inanın ki, mən onları şahidiyəm və həmşə onlar deyirəm ki, mən bir Azərbaycan qanun kimi sən məhkəmdir. Nə yaxşı bizim millətimizin bir oğlu var və çox bu insanın davamını görmək istəyir gənclərimizdə və atasına, anasına çox sağ olun ki, belə təmiyyət evlat olar, zəhmət çəkdilər. İnanın, analar orada necə əziyyət çəkildi, o bütün texniki işlər yarabilirsiniz, bu görünən tərəfdir. Və eyni zamanda onların oraya gedib çıxmasında, o səhnələrdə, orada rahat şəraitdə qalmasında bizim dəyərli insanlar, mən adlarını istəmirlər çəkək. Onlara biz təşəkkür edirik, bəzi millət vəkillərimizə ki, onlar cüzi də olsa öz dəstəyini əsirgəmədilər. Azərbaycanın dəyərli iş adamı mənim Qazaxıstanda yaşayır. Heç Azərbaycanda yaşamıyor, amma mən ona bir dəfə deyən kimi, Rəsəf və uşaqlarımı orada yaxşı bir otelde saxlamaq istəyirəm. Mənə kömək olarsam, gedib baş üstə, Türkiyənin iki mötəbər otellərindən birində Boston üstə uşaqlarımı yerləşdirilməsində mənə böyük kömək oldu. Rəsəf bəydən bəraq, Hümmət oğlana çox təşəkkür edirəm. Bizim çox həyəcanlanıram. Sonra bizim görkəmli musiqiçimiz, bəstəkarımız, böyük səs sahibi, onun səsi qızıl hərflərlə tarixə yazılır. Niyaməddin müəllimə təşəkkür edirəm. Gördük ki, o da Niyaməddin müəllimin mahnısı səsləndi. Və Niyaməddin müəllimlə mən bunu danışanda, məsləhətləşəndə çox belə sevinclə, hətta mən onu Türkiyədə yanımızda hiss etdim. Bax, o qədər belə böyük ürəklə dəstək oldu. Ramal İsrafilova, mən o gözəl Qarabağa iki doğum qayıt gəl mahnısına görə, onun musiqisinə görə təşəkkür edirəm. Mahnı öncə güllərin lüfasında oxunmuşdu, amma başqa bir formada variantdaydı. Və bu da yeni bir format idi, bunu da mən yenə çalışdım ki, ürəyinizcə olsun. Və çırpınırdı Qaradəniz mahnısının aranjmanında. Onu mənə bax, kömək elədi, axşam gözəl oldu. Yəni, yəni, bax, hamı bir məqsədə xidmət etmişkən, orada bütün var gücünü əsirdəmədi. Bizim orada universitetlərə, Aydın Universitetlərə mən təşəkkür edirəm onun rektoruna. Təşəkkür edirəm. Uşaqlarının çıxışına belə dəyər verdi və onları kurslu təhsil mükafatıyla mükafatlandırdı. Nəinki universiteti, hətta onların məktəbində davam etmək istəyirsələr təhsilini, onlar onlara təmənasız vaxt şəraiti yaratdılar. Altı uşağının altısına da o şəraiti yaratdılar. Əlbəttə ki, mən onları heç alırıyam, onlar mənim havalarımdır, onlar mənim havalarımdır, onlar mənim çox sağ olsunlar, amma bir daha ki, bax, belə sevgi ilə Azərbaycana yanaşdılar. Orada bütün o tədbirdə iştirak edən insanlara təşəkkür edirəm ki, onlar gəlmişdilər ora. Özünüz yəqin ki, bilirsiniz, bax, bu Aydın Universitetində orada şəkillər gedir. Yenə də özür istəyirəm sizdən ki, materiallar əlimizdə dolu deyil. Yəni, nəyimiz var, onu gətirdik, deyilcə siz görəsiniz. Amma inanın ki, orada o hadisələri bir daha yaşamaq, onu canlı görmək daha bir başqa rezonans təbii ki vermişdi. Və ona görə mən o gözəl balalarımı ürəyimdən öpürəm, onlara qurban olurum. Onlar necə orada səhnədə bütün varlığımla çalışırdılar ki, Azərbaycanın Xocalının dərdini dünyaya çatdıra bilsinlər. Onlar körpədirlər, onların dünyanın heç bir tərəfindən xəbəri yoxdur. Onlar üçün həyat madisəmadır. Amma biz onlara öyrədirdik onu və deyirdik, bax, İlana, Zəhranın qisasını belə alacaqsan sən. İlana, sən Zəhranın şəkilini
eləmişəm. Nə əksiyim varsa, üzülürsəm. Bu, belə bir müzik kompozisiyası olmasaydı, o bizim qarşımıza qoyduğumuz səhərdə düşünürəm ki, istəyiniz qədər sata bilməzdir. Burada da siz rəhbərinizə alınır, bu balıqda dostlarımızın və onların valideynlərinin hamısı çox böyük zəhmət var. Siz zəhmət, oradan da burada hər kəsin bu toplantılar, Əlbəniz xanım dediyi kimi, orada səhnəyə gələn mərhələrində ən xırda detallanmalı. Orada mən bunları demək istəmirəm, bu bizim borcumuzdur, amma o qədər o sayda insanın bənzin maşından ora aparıb, üniversitə aparıb, geri qaytarılması deyə hamısı böyük bir proqramdır. Siz bir neçə nəfərin adını çəkdiniz, dəstək verən insanlar var, onlar bildirmək istəmirlər, amma xüsusilə İstanbul Baş Konsulumuza və Palmar Şirkətlər Qurumuna təşəkkür edirəm dəstəklərin üçün bu tədbirlərə. Və istəyirəm, burada bizim hörmətli sənətkarımız, Azərbaycan xalq artisti Şöhrət Ovin Niyaməddi Hüseyin də burada da onun musiqisi də orada çox böyük rezonans doğurdu. İstəyirəm növbəti çıxışı üçün fikirlərini bu tədbirlərə qiymətli vermək üçün söz ona verin. Buyurun. Siz, Ləbət xanım, Haşimova, İbrahim için kendi halk tarafından, hem de devlet tarafından kıymetlerine sığırıyor. İlk başlayacak. Onun o köpelerin etrafına kıymetli başkası. Ne kadar güzel. Ama bir ilk başlı kim olabilir? Gelir Nehmet olur, sen yazır. Amma bu cür layihələri hazırlamaq, sən nə burada fədakar olmalısın? Mən bu layihələri hazırlanmağında sən nə qədər vətən müsibət, vətən dərbət deyilmək müsibət, xalqı müsibən bir insan olmalısın. Bu peşənin əsli sahibisin. Yoxsa gəldim qarşımlara, qazınlara, sadəcə bir bambaşka şeydir. Amma bu cür vahələrin həyata keçirməsi, bu ağırlı acılı günləri insanlara, başqa digər haqlara göstərilməsi, o körpələrin vətənpərvərliyə bir daha bağlanması, insanın vətənpərvərliyə bağlanması nə qədər burada önəmli şeydir, nə qədər. Bəhəsən doğrudan da çox büyük, gözəl bir ahiyyədir. Buna görə də mən çox ətrafı qarşıdım, deyəcəm, bütün seçim də o namələrin seçimi də hamısı gözəl. Hamısı bir-birinin ardınca tamamlanır. Mən o nəhməni oxuyacağım bir başqa bir parmaq. Amma burada inqilab çağırmışı var. Tamamilə bambaşdır. Bir ayrı, ona bir başqa bir parmaqlar başlayır. Daha da çalışda. Mən bir daha təbrik edirəm. Sizə uzun ömür yarasırıb, adamsız siz. Uzun ömür sağlıq atıyorum. Sağ olun ki, belə layihələr hazırlayırsınız. Və xalqımıza, vətənimizə xidmət edirsiniz digər qarlarla, cəmləsi bu faciənin baxılmasını bir daha zəmin yaradır. Yəni, görün bizim başımıza nə olunlar gəlir, ona günlər gəlir lazımdır ki, ona açıqlasın bizi. Rəşətim, sənə düzdə bir, özüzdə bir xanım ki, doğrudan da çox vərmədə edin ki, xanım kimi, sənətçi kimi qalqın qəlbini həmişə varsın. Yani bir çağrışı zannetler tutumunu
Azərbaycan xalqının Azərbaycan gənclərin qırılmayan mübarizə hissini göstərmək idi ki, oradakı gənclərimiz və dostlarımız da onu hiss edirlər ki, kifayətlər uğruna yerinə yetirdilər. Bu da bizim dəyərli rejissorlarımız var Azərbaycan Dövlət Televiziyasının gənc tamaşaçılar teatrının. Vaxtımızın azaldığını nəzərə alaraq istəyirəm ki, hər birinə də hər birinin sözlərini işləyək, qısa da olsa fikirlərini işləyək bu kompozisiyaya. Dövlət müəllimin birinci sizlə başlaması bizdən olmasın. Bu faciələr bizim xalqımızın tarixini yazdı. İstər Yevmiyyatlar olsun, istəyir Qocalı faciəsi olsun. Ölkə rəhbərliyi tərəfindən yurdun siyasətində, canan prezidentin, ölkənin birinci vitse-prezidenti Mehdi Hanım, həmçinin Hedef Fondunun tədbirlərində bu, yəni dünyaya bu faciələrin mahiyyətini yetərin qədər açıq. Amma yaxşı o hoş qaldı ki, yəni artıq bu bütün sənət adamları da yəni, istər sıralı adamlar olsun, istər sıralı adamlar olsun, mövqə sahib olsun. Yəni, bu insanlar da artıq öz mövqələrini bildirirlər, öz qalqlarına qədər bu faciələrin maliyyətini dünya ölçülərini çatdırırlar. Təbiyyətdən salamlayıram. Malik müəllim, sizi, Yəmək müəllim, uzun illərdir sənətdə silahdaşı olan dəyərli sənətkarlarımızı, bütün hamını bir-bir burada, o da bizim Nicat qardaşımız, bizim dəyərli yazarımız, gözəl jurnalistimiz, Rövşən müəllim, sizi sağlayıram, Ürgün qadın sizi, Ceyhun müəllim sizi, Alişan müəllim, Azər müəllim, nə olar, üzülür sayın, rəbirdən kimi sağlayıram, amma mərtaqsız duyuram. Sadəcə o qədər həyəcanlıyam ki, birdən bir səhvələrəm bağışlayıb. Bax belə. Təşəkkür edəm, siz Nogun müəllim, siz də fikirlərinizə ki, zəhəm olması vaxtında qalır, zəhəm olması mən bilirəm, bu nə qədər böyük əziyyətdir. İkincisi, mən təşəkkür edəmək istəyirəm bu yardım adına. Çünki bunu da hər adam bilir ki, musiqi, yəni, belə deyək, artistlik sənəti müəllimə nə qədər çətin bir şeydir. Bu, biraz idman müəllimlərinə bənzəyən bir işdir. Yəni ki, uşaqla dost olmalısan, onu sevməlisən, onunla çalışmalı bacarlı olsan. Və bir də, əlbəttə ki, Ayberaz xanım çox böyük dərdimə şəkkürlər bilirsinizmi? Məşhur rejissor sənəti dərslərində belə bir kəna var, ki, rejissor peşəsində ən vacib şey o şəxsiyyətin vətəndaş pafos olması lazımdır. Bu da ki, hər müəllimdə, təbii ki, hər aktorda, hər rejissorda bu yoxdur. Ayberaz xanım o narada şəxslərdəndir ki, sözün əsr mənasında mən pafos sözünün narada şəxsində deyəm. Onda vətəndaş pafosu var və görəcəyi kişinin çox, belə deyək, gözəl rejissor yolunu ilə, gözəl rejissor məktəbi ilə deyərə bağlayır. Ayberaz xanıma, onun bana çatırması ilə. Ayberaz xanım bugünə vətəndaşları deyil. Ayberaz xanımın illəfə erkək yaşlığından tanıyamayan Ayberaz xanım bir məkəşi, yəni belə görürəm. Lab erkən gəncliyindən Ayberaz xan belə, belə qarlar idi. Belə yurt canlıydı, belə insan sevər idi. Yəni, ilk müsahibəmdən alanda necə kövrək idisə, cəhəm kövrək idi qalır. Necə vətənpərvər idisə, 5 dəfə, 100 dəfə olmalıdı vətənpərvər olun. Bilirsiniz, indi şoklara deyim, mən vətənpərvərəm, vətənpərvərəm, sevirəm, yurdumu sevirəm. Yurduma deyən taşı mənim vəyəmə dəyir və s. və s. Belə şeylər çox sövüldürlər, çox eşitirik. Amma əsr vətənpərvərin vaxtı üçün bizim görürlük bu mənzərə. Əsr yurtcanlılıq bu mənzərə, bu yaşantılardır. Yəni, valla, o qədər körləndim, o qədər dedim, heç danışabildiyəcəm, yəni səsim də qırıb tutuldu. Amma özümü toparladım. Bilirsin, o vətənpərvərlik insanın qanının canına ata nəsiyyətindən, ana südündən gəlir. O vətənpərvərlik insana müəllimlərini, ustalarını, nəsihətlərini gəlir. O nəsihətləri eşitdi qədər insan illər boyu. Bunu şad olsun, çünki xanım Əkbər onunla öyrənməkdəni sevməyi, onun o dərələr-dərələr mahnısından öyrəndə Azərbaycanı sevməyi, qarəkiləni oxumaqdan usanmıram demişdi mənə ilk müsahibəsində. Mən sonralar çox eşitdim, çox sənətçilərdən o qarəkiləni eşitdim, mübarədən ona. Ruhlar şad olsun.
ama aynen sahneli bir güzel bir ailesi var. O kadar uzanmıştım ki iki köfte kızımın eve bayraçlamada ailenizin karakine bağlısını buluyor. Siz inanın, her şey tamdan ama zerre zerre gelir. Her şey zerre zerre, insanın kanı kokur. Bugün orada kuşa seslenen Azerbaycan diyarlar güzel oğullarımız var, o kızlarımız var. İnanın, onların bu mekanperleri sesinden bir pol, bir avar güçlü geçer. Afrin dövüşlerindeki kimleri ne kadar arazilerimizi azat eder. Biz bunu yetiştirmeliyiz, biz analar, atalar bunu eylemeliyiz, biz bunu başarmalıyız. Çünkü mümkün değil. Bana benzer kimler, neye göre Karabağ Mahallesi'nde dövüşen kadınlardan yazdık, niye alt yedik, taşabiliriz Karabağ Mahallesi'nde diğer kişiler incinmesin. Ona göre kadınlardan yazdım ki, kişi dövüşürse kahramandır, kadın dövüşürse iki kat kahramandır. O kadınlarımız, bak diğer bu kadınlarla, diğer o yetiştiren, o terbiye eden, bir yere bakan, kadınlar dövüşen batalyonlarda kişiler beraber ilerlediler. Çünkü onların karşısında kadın bulunması var idi. Ve kişilerimizin karşısında başlaydı. Kahramanlığı da, cesareti de, mertliği de, söz söylemeyi başardığında bize de kişilerimizden öğrendik. Onlara baktık, atalarımıza, kardeşlerimize baktık, hayat yoldaşlarımıza baktık. Yetiştirmeliyiz, ayrıca mümkündür. Bu uşaklara, bu gençlere, bu yeni yetimlere yetiştiren, bu sene de akademiyası var olsun. Ben verdim mi bana yetiştiren, ben de güzel buradan Xocalı tədbirlərimiz dəstəyi nəsib gəmir. Bizim hörmətli jurnalistlərimiz Nicat Qarla, Ceyhun Musoğlu, Əlişirə, Azərbaycan burdadır və digər dostlarımız Əsələddin burdadır, bizim gənc dostumuz. O da bugün gəlməsində bundan öncəki tədbirlərin fəal işləkçisidir. Əhməd Şahid o burdadır. Yəni bütün bu tədbirlər, bütün bu orada gördüyünüz səhnədə yaranan o görüntü hamısı ümumi bu dostların hər birinin az da olsa dəstəyinin nəticəsində meydana çıxır. Hər birinin orada hamı öz işinin həm də fəhləsi idi. Yəni hamı orada yəni heç kim orada çıxış edirdi. Yəni orada da görməli olduğunu. Hamı Aydanız hanım bir o stul gətirdi. Əhməd bəy onu edirdi, o bunu edirdi. Yəni hamı hər işlə məşğul idi ki, tək biz o tədbir orada yaxşı alınsın. Və çox sevdim ki, bu da... Və hər şeydən çıxıram deməli, nədir? Məqsədim oldu ki, Azərbaycan burada görsün də biz orada deyirik. Bütün hani canlı yayımı Instagram açmışam, bir xəbərim var, bütün şəkilləri də əlim dənə düşüktür, telefon dəlimdə. Nə olar, bir uşaqlar çəksin, sən otur, bax da, belə qalsın da, deyirəm ki, rahat ola bilmirəm, bu özü bu işi də görürüm, heç nə olmaz. Yəni orada mən bəzəyətdə anladım açıqı, çünki mənim ən böyük bəzəyim vətənim idi. Mən deyirəm, belə tədbirlər təşəkkür qəbul etmək üçün, minnətdarlıq qəbul etmək üçün, təməmmüna güdülməyən görülən bir işlərdir. Ona görə də düşünürəm ki, siz də bu işlərə belə bu, yəni ürəklə yanaşmışsınız. Amma bütün hallarda, valla, varıma basıram, çox sağ olun. Adam qəhərlənir. Fragmentlərə baxanda ki, Aybəniz xanım Haşimova həm də gözəl bir müğənnidir, sözün demiş, xalq tərəfindən sevilmiş. Yəni, mahnı adı oxumağa nə var ki? Oxudun, hə? Amma belə işləri görmək çox çətin. Fədakarlıq tələb edir, vətənpərvərlik. Özü ilə bir qəhrəmanlıq deməkdir ki, bu cür gözəl layihələri hazırlayıb ictimaiyyətə göstərmək, digər xalqlara bizim başımıza gələn faciələri göstərmək, yəni körpələrə, insanlara vətənpərvər ruhu aşılamaq. Burada hər tərəfli xalqımızın mədəniyyətin, xalqımızın düşüncə tərzi, fədakarlığın göstərir hər yerdə. Mən də çox şadam ki, o seçdiyi o nəğmələrin içərisində də Bəxtəv Vahabizədən sözləri mənim yazmış olduğum qiyamətə qalmasın o talandı torpağımız, qaraldı çırağımız, ucalsın bayrağımız, bu millət alçalmasın. Bu millət alçalan millət deyil, bu millət ucalan millətdir. Aybəniz xanım işində də, ifaçılığında da, xanımlığında da, onda nə qədər fədəkarlıq var və vətənpərvər var. Bir daha təbrik edirəm, mən qəhərləndim o fragmentlərə baxanda. Çox
təsir edici o körpələrin o şəkilləri əlində tutub gəzdirməsi körpələr nə qədər dəhşətdir. Bir daha təbrik edirəm və müvəffəqiyyətlər arzulayıram. Mən əminəm ki, bax, bunun gördüyü bu işlər dünyanın hər bir tərəfinə yayılacaq. Və siz də çox sağ olun ki, bu tədbirdə iştirak edirsiniz və işıqlandırırsınız. Təşəkkür edirəm. Bugün biz fevral ayında İslahçı Gənclər İctimai Birliyinin Türkiyənin İstanbul şəhərində keçirdiyi Xocalı Ədalət Həftəsi ilə bağlı mətbuat konferansı keçirdik. Bu tədbirin keçirməsində məqsəd Türkiyədə İslahçı Gənclər İctimai Birliyinin Altınbaş Universiteti, Yeni Yüzyıl Universiteti və Aydın Universiteti keçirdiyi tədbirlər, orada verilən mesajlar, oraya gələn qonaqlar haqqında məlumat verməkdir. Eyni zamanda burada Sənət Akademiyasının o universitetlərdə göstərdiyi musiqi proqramları, kompozisiyalar haqqında məlumat verdiyi bir göstərdi ki, Sənət Akademiyasının gənc tələbələri bu tədbirlərdə Xocalıda yaşanan dəhşəti, Xocalı soyqırımının acı faciəsini, eyni zamanda bu soyqırıma baxmayaraq Azərbaycan gəncliyinin, Azərbaycan xalqının qırılmayan mübarizə hissini göstərdi və burada da bilirsiniz ki, Azərbaycan cəmiyyətinin tanınmış simaları iştirak etdi, onlar da Xocalıya ədalət həftəsinə ilə bağlı öz fikirlərini bildirdilər. Mən məlumat üçün qeyd etmək istəyirəm ki, bilirsiniz ki, Xocalıya ədalət beynəlxalq kampaniyası Heydər Əliyev Fondunun vitse prezidenti Leyla xanım Əliyeva tərəfindən həyata keçirilməkdədir və İslahçı Gənclər İctimai Birliyi olaraq da biz 6 ildir bu kampaniyaya qoşulmuşuq. İndiyədək Türkiyənin 10 universitetində, 6 bələdiyyə mərkəzində Xocalı ilə bağlı anma konfransları keçirilib. Bu il isə düşünürəm ki, daha geniş miqyaslı oldu. Çünki bu il Türkiyənin Müdafiə Nazirinin müavini Şuay Alpay, Türkiyənin Avropa Şurasının nümayəndə heyətinin sədr müavini Suat Önal, eyni zamanda Makedoniya millət vəkili Enes İbrahim, Şimali Kipir Türkiyə Respublikasının vitse spikeri parlamentinin zorlu törə iştirak etdi. Eyni zamanda Azərbaycan Milli Məclisinin deputatları da bu tədbirlərdə iştirak etdi. Biz hesab edirik ki, bu cür tədbirlərin davam etdirilməsi çox zəruridir. Dünya Xocalıya siyasi və hüquqi qiymət verənə qədər biz gənclərdə üzərimizə düşən məsuliyyəti dərk edib bu tipli tədbirləri davam etdirəcəyik. Yəni Xocalıya ədalət istədik körpələrimizlə birlikdə. Düşünürəm ki, dünyaya çatacaqdır bu mesaj. Özü də çox gözəl çatacaq. Çünki artıq biz deyil, onlar istəyir dünyadan. Xocalıya ədalət.